اللهم صل على محمد وزد وبارك على آل محمد صل على محمد وآل محمد صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للمتقين والجنة للمطيعين والنار للعاصين والملحدين والصلاة والسلام على سيدنا سيد الأنبياء والمرسلين أبي القاسم المصطفى محمد وعلى آله الطاهرين المعصومين المكرمين سيما بقية الله في الأراضين اللهم عجل فرجهم وانصر شيعتهم وأهلك أعداءهم من الأولين والآخرين آمين رب العالمين. Ötən məclislərimizdə deyildi ki, şeytanın partiyasının adamlarının əlaməti var, əlamətləri var. O əlamətlərdən 20-cisi budur ki, insan məst ola, sərxoş ola. O insanlar ki, məstlər dünyada və sərxoş yaşayırlar, onlar şeytanın partiyasının üzvləridirlər. Məstlik və sərxoşluq ötən həftələrdə də demişəm, təh budur ki, insan içki ilə sərxoş ola, o biridir. Və bəzi amillər var ki, onlar da insanı məst edirlər, sərxoş edirlər. Onlardan da çəkinmək lazımdır, vacibdir. Bəli, biri şərabdır. İçki insanı məst eləyir. İkincisi şəhvətdir. Şəhvət də insanı məst eləyir. İnsanı sərxoş eləyir. İnsanı aparır günaha tərəf. Günah olandan sonra başa düşür ki, nə olub? Nə qədər hələ günahı eləməyib, qızışıb, gedir, şeytan aparır, beynində bəziyir. Elə ki, şəhvətlə günahı elədi, ondan sonra yavaş-yavaş peşmanlıq gəlir. Bu da insanı sərxoş eləyən şeylərdəndir. Üçüncüsü mədhidir. Mədh, yəni tərif. Bəzi insanlar tərif eləyəndə məst olur. Day tanımır nə var, nə yox. Elə ki, başlayırsan, tərif eləyirsən, elədiyi işlərə görə, eləmədiyi işlərə görə tərif eləyirsən, bu, ağlı başından çıxır. Bu da haramdır. Bu da insanı giriftar eləyər şeytanın tələsində.
Dördüncüsü cavanlıqdır. Cəmaldır. İnsan cavan olur, gənc olur və həmi də gözəl olur. Bu gözəllik və bu cavanlıq bəzi insanları məst eləyir. Öz gözəlliyi ilə məst edir. Əlaqələr yaradır gözəlliyinə görə, cavanlığına görə. Əlaqələr saxlayırlar bundan, təmaslar hasil olur bundan. Məst yaşayır. Elə ki, bir müddət keçdi, gözəllik getdi, cavanlıq getdi, ondan sonra elə bil yuxudan ayılır. Necə şərab içən insan nə qədər təzə şərabı içib, hələ məsti heç nə bilmir, 5 saatdan, 10 saatdan sonra yatır, durur, görür ki, o məslik zayil olub gedib. Gözəllik və cavanlıq da belədir. Əmirul müminin buyurur, Yənbəği lil-aqil ən yəhtərisə minəs-sukr. Çox gözəl olar ki, ağıllı insan məslihdən və sərxoşluqdan çəkinsin, pərhiz eləsin. Ondan sonra sayır, nəyin məstliyindən buyurur, əş-şəbab. Şəbab cavanlıqdır. Deyir, cavanlığın sərxoşluğundan əgər insan özünü saxlaya bilsə, bu insan ağıllı adamdır. Ağıl qoymur ki, bu öz cavanlığına, gözəlliyinə məst olsun, ağlı başından çıxsın. Peyğəmbər buyurur, Əş-şəbabu şübətun minəl cünun. Cünun o insana deyirlər ki, ağlı başındadır. Ağlı yoxdur. Məst olub. Sərxoşdur. Həzrət buyurur, Əş-şəbabu şübətun minəl cünun. Cavanlıq da məsliyin bir şöbəsidir, bir hissəsidir, bir qismidir. O insan ki, cavandır, gözəldir, gözəllik və cavanlıq bunu məşğul eləyib, bunu alladıb və bu giriftar olub cununa. Cunun, yəni o insan ki, ağlı başından çıxıb. İmam-ı Sadiq əleyhissalam bizə buyurur, buyurur, Vərəqət ibn-i Nufəl Peyğəmbərin zamanında Həzrəti Xədicə salamullah əleyhanən gəlirdi, gedirdi, görüşürdi, ticarəti var idi. Deyir, Həzrəti Xədicənin yanına gələndə Xədicə binti Xüveylid Peyğəmbərin yoldaşı. Deyir, Xədicənin yanına gələndə ona sifariş eləyirdi, ona təkid eləyirdi. Nəyi təkid edirdi? Ona deyirdi ki, İ'ləmi, ənəş-şəbəbəl həsənəl xuluq. O insan ki, həm cavandı və həm də əxlağı gözəldi, Miftahun lil xeyr. Bütün xeyrilərin hamısının hasarı budur. Ki insan cavan ola və əxlağı da gözəl ola. Bu miftahun lil xeyr. Bütün xeyrilərin hasarı budur. Miğlaqun lişşər. Miğlaq qıfıla deyirlər. Deyir,
Eğer insan hem cavan ola, hem de ahlakı güzel ola, xeyrilerin haçarıdır, şerrilerin de qıfılıdır. Eğer ahlak güzel olsa bir cavan oğlanda, o insanda buyurur, şerrin qıfılıdır. Elə bil qıfılladılar şerrin qapısın, dayı bu şerr buna dəyməyəcək. وَاَنَّ الشَّبَابَ الشَّحِيحَ الْخُولُقُ Amma o cavan oğlan ki, əxlağı pisdir, özünə məğrurdir, özünə təkəbbür eləyir, məstidir cavanlığına, məstidir gözəlliyinə, miğlaqun lil-xeyr, bütün xeyrilərin qapısı bağlanar bu insanın üzünə. Miftahun lişşerr, şerrilerin açarıdır. Bütün şerriler bu insanın üzüne atılar. Cavan iki cürdür. Bir odur ki insanın yaşı cavan olur, 18, 19, 20, ta 25, ta 30, 35, bu cavanlık vaxtıdır. Bədən cavandır. Biri də budur ki, imanı cavan ola. Yaş çoxalıb, amma iman güclüdür. Cavanda güc var. Bəzən bədənində, cismində, bəzən ruhunda və imanında. İmam-ı Sadiq əleyhissalam Süleyman ibn-i Cəfərə buyurdu. Buyurdu, sual verdi, mən il fəta, sizdə fəta nəyə deyirlər? Fəta yəni cavan. Deyir, bu təəccüblə dedi ki, əl fəta indənə əşşəbab. O adam ki, yaşı azdır, ona biz deyirik fəta, şəbab, əşşab, şab yəni cavan. Deyir, ağa bu sual nədir soruşursunuz? Bu bizim öz dilimizdir. Fəta o adama deyirlər ki, yaşı azdır, şabdır, cəvandır. Biz ona deyirik fəta. Həzrət buyurdu, Əmə əlimtə ənə əshabəl kəhv kanu kulluhum kuhula. Bilmirsən ki, əshab-ı kəhv Quranda bizə o barədə danışır Allah, onların hamısı qoca kişiydi. Fəsəmmahumullah fityətən bi imanihim. Pərverdigar-ı aləm, onların imanlarının gücünə görə onlara cavan dedi. Fityə dedi. Fəta, fityə, yəni cavan, cavanlıq. Onlar qoca kişiydilər. Amma Allah onlara dey, cavan idilər. Niyə? Bi imanihim. Ya Süleyman, Həzrət buyurur, ona xitab edir. Mən amənə billah və təqə fəhüvəl fətə. Süleyman, hər kəs Allaha iman gətirdi və təqə imandan sonra təqvalı oldu, imanına qiymət verdi. İmanına dəyər verdi. Boş-boş demir Allah, Peyğəmbər, İmam. Deyir, əməl eləyir. Mən amənə billah və təqə, hər kəs iman gətirir, dildə yox, əməldə təqvalı olur, fəhüvəl fətə. Ona Quran deyir, bu cavandır. İmanının gücünə görə. Təqvasının gücünə görə. Bir hədisdə İmam-ı Sadiq bir nəfərə deyir ki, siz fəta kimə deyirsiniz? Fəta, yəni cavan. Fəta kimə deyirsiniz? O dedi ki, Yəbnə Rəsulillah, əşşab. Cavan oğlana deyirik fəta. Həzrət buyurdu, la. Yox, belə deyir.
El-Feta el-Mu'min. Cavan o adamdır ki imanı var, mümindi. İnne ashabel kehf kanu şuyuhen. Ashab-ı kehf hamısı yaşlı insanlar idiler. 80-90 bu yaşta insanlar idiler. Amma fesemmahumullah azze ve cel fityeten be imanihim. Allah onların imanlarına göre onlara cavan hitab elədi. Onlara müraciət eləyəndə cavan çağırdı onları. Buyurur, bax, beləncidir. Mömin, elə ki imanı güclü oldu, buna deyirlər cavan. Mümkündür bir insan, yaşı cavandır, 20 yaşı var, 30 yaşı var. Amma iman yoxdur, güc yoxdur. Hər şəhvət görür gedir, hər haram görür gedir. İradə yoxdur, qudrət yoxdur. Şeytanın əlində əsirdir, onun harası cavandır. Onun harası cavandır. O zəlildir şeytanın əlində. O zəifdir şeytanın əlində. Cavan o insandır ki, yaşlı da olsa, amma imanı güclüdür. Danışanda haqqı danışır. Danışanda düz danışır. Yol seçəndə özünə həqiqəti yol seçir. Bunun xoşu gəlsin, onun xoşu gəlsin, buna yaltaqlıq elə, ona bunlar dör. Buyurur, ona deyirlər cavan. Əlbəttə bu cür insanın fəziləti də çoxdur. Fəziləti həddən artıqdır. Peyğəmbər buyurur, Mâ min şabbin yəd'u lillah dünya və ləhvəhə. Hər bir gənc oğlan, hər bir cavan oğlan, əgər Allaha görə dünyanı və dünyanın içində olan ləhvilər, ləiblər, həramlar, günahlar, bəzəhlər, əgər bunların hamısını Allaha görə qoyur kənara və əhrəmə şəbabəhu fi taətillah və cavanlığın qocaldır Allah yolunda, Allah yolunda qocalır. 20 yaşı var, Allaha itaət eləyir. İl çeşdiycən qocalır, amma Allah yolunda. Allahın yolundan çıxmır. Əmridən çıxmır. Haramlara getmir. Fasiddir, fasiqdir, əmindi, düzdi, sədaqətlidir, Allahla səmimidir. Belə bir insandı. Buyurur, illa ətahullah əcrə isneyn və səbiinə səddiqa. Pərverdiqari aləm, belə bir cavan oğlana 72 dənə səddiqin savabın verər. Səddiq kimdi? Səddiq Yusuf Quranda. Yusuf. Yusuf'a səddiq deyilir. Niyə? Allah'la dostluğunda xiyanət eləmədi. Sədaqətlə dostluq elədi. Xəlvətdə, cəlvətdə, tək olanda, cəmin içində olanda Yusuf'un bir dənə halı var idi. Burada belə, orada belə, yox, belə dördü. Ona deyirlər səddiq. Peyğəmbərlər səddiqdilər. Övliyalar səddiqdilər. Niyə görə? Tüm pərdənin o yüzündə, bu yüzündə eyni adamdı. Necə cəmaatın içində təqvalıdır, zikridir, təmizdir, ibadət eləyir, Məkkəyə gedir, namaz qılır, xums verir cəmaatın içində, pərdənin arxasında da, evdə də tək olanda elə belədir. Buna deyirlər səddiq. O adam ki, cəmaatın içində təqvali ola, amma özü tək olanda təqvali olmaya, ona səddiq deyilmir. Peyğəmbər buyurur, hər bir gənc oğlan ki,
cavanlığın Allah yolunda sərf eləyir, Allah 72 dənə siddiqin savabın ona mərhəmət eləyir. İnna əhəbbəl xəlaiq iləllahi əzzə və cəl. Allah'ın en sevimli bendesi şabun hadesessin fi suretin hasene. O cavandı ki güzeldi, cemali var, yaşı da azdı, cavandı. Ceale şababahu ve cemalahu lillah. Hem cavanlığın hem güzelliğin Allah yolunda koyup ve fi taati ve Allah'ın itaatinin yolunda onu xəşdir o ömrü, cavanlığı, gözəlliyi. Zalikellezi yubahi bihi er-rahmanu melaiketehu. Ve bu cavandı ki Allah melakelerin içerisinde bu cavanın vücuduna fəxr eləyir. Yəqul, hada abdi haqqan, mənim məlakələrim. Bax, həqiqətən bu mənim bəndəmdir. Bax onunla. Xoş, belə bir insanların halına ki, gözəlliyin və cavanlığın Allah yolunda sərf eləyir. Həzrət buyurur Peyğəmbər, İnnallaha ta'ala yubahi bişşab bil'abid el-məlaikə. O cavan ki ibadet eləyir, dəstəmaz alıb, durub namaz qılır və Allah'la razı niyaz eləyir, münacat eləyir. Allah buyurur, onduru ilə əbdi, baxın mənim bəndəmə, tərəkə şəhvətəhu min əcli, mənə görə şəhvətin tərk eləyib. Mənə görə ömrün sərf eləyir Allah'ın itaətinin yolunda. Və bunların fərqi başqaları ilə nədir? Fəzlü şab bil abid, o cavan ki ibadət eləyir, təqvalı insandır, düz insandır, əmin insandır. Əlləzi təəbbədə fi səbah, cavanlığında Allaha ibadət eləyir. Bunun fərqi Ələ şeyxilləzi təəbbədə bə'dəmə kəbirət sinnuh. O qoca kişi ki qocalandan sonra gəlir ibadət eləyir. Bu cəvanla ki cəvanlıqda ibadət eləyir. O qoca ilə ki qocalıqda gəlib ibadətinə. Bunların fərqi nə qədədir? Kəfəzlil mursəlin ələ sairin nas. Peyğəmbərlər ilə başqa insanların nə qədər fərqi var? Bu cavan oğlanla o qoca kişinin belə fərqi var. Bu ki 30 yaşında dayanır, qolların çırmalayır, dəstəmaz alır və Allaha ibadət eləyir. Haram çıxır qabağına, haramı rədd eləyir. Pul çıxır qabağına, pul bunu aldatmır. Şəhvət çıxır qabağa, şəhvət bunu aldatmır. Bu onlara qələbə çalır, buyurur. Bunun fərqi ilə o qoca kişi ki ibadətə gəlib, onun fərqi Peyğəmbər ilə qeyri Peyğəmbərin fərqi deyilə bil. Bebelədir. Ona görə də deyir, tərbiyə eləyin cavanları. Cavanlardan başlayın. إنما قلب الحدث كالأرض الخالية. Cavan uşağın ürəyi təmiz yer kimindir, torpaq kimindir. Ma ulqiyə fiyhə min şeyin qəbilətu. Təmiz torpaqda hər nə əkirsən, görürsən bitir, gövərir. Amma o torpaq ki ona semit qarışıb, ona başqa şeylər qarışıb, orada əkirsən, çıxmır. İmam-ı Sadiq əleyhissalam Əhvəl adında bir insana dedi, Bəsriyə göndərmişdi, getmişdi Bəsriyə, təbliğata getmişdi, təbliğat eləyə. Həzrət buyurdu, getdim Bəsriyə,
Dedi, bəli, ibnə Rəsulillah, getdim Bəsriyə. Həzrət buyurdu ki, cəmatın şövqi, məhəbbəti, İslam'a, vilayete, imamete, nübüvvete neceydi? Nece gördün onları? Dedi ki, and olsun Allah'a. Çok azdılar. Bir işler görüpler, ama çok az. Hazret orada buyurdu, aleyke bil ahdas. Hara gedirsən, cavanlardan başla. Cavan uşaqlarla əlaqə saxla, onlarla başla. Fe innahum asra'u ila kulli xeyrin. Bunlar sürətlə xeyrə tərəf gedərlər. Çün ürəklər pakdır, təmizdir. Ürəklər mındardır. Harama giriftar olmayıb. Harama aludə olmayıb. Ona görə də buyurur, neçə şey insanı məst eləyər, biri də insanın cavanlığı və gözəlliyidir. İnsan gərək cavanlığında, gözəlliyində gözəllik və cavanlıq bunu allatmaya, bu ona qələbə çala, belə olsa Hizbullahdır, başqa cür olsa Hizbuş şeytandır. Pərvərdiqara, hamımıza İman, ihlas, paçlıq, təqva, kəramət elə. İlahi şeytanı bizdən uzaq elə. Nəfs-i əmmarə şərrindən bizi hifz elə. Pərvərdiqara, hər kəsin hər hacəti var, bəravurda bir xeyr elə. İlahi, onları ki qol vermişük, onları dua eləyək. Onlar ki iltimas eləyiblər, bizdən dua istəyiblər, Allah hamısının hacətlərin rəva elə. Pərvərdiqara ölənlərimizə rəhmət elə. Onlar ki bizi dua elirlər, qəbul elə. Onlar ki biz dua elirik, qəbul elə. Bizi Həzrətin dualarından məhrum eləmə. Həzrətin ədiyyə zakiyəsindən, pak dualarından bizi bi nəsib eləmə. Bizə də şamil elə Həzrətin duaların. Pərvərdiqara, onlar ki İslam'a, müsəlmanlara xidmət elirlər, mənsur elə. Onlar ki qəstləri xiyanətdir İslam'a və hər bir hərəkətlərində cəmatı İslamdan ayırmaq istəyirlər, Allah onları zəlil elə, onlara lənət elə, onları uzaq elə bizim balalarımızdan, gənclərimizdən, ümmətimizdən, millətimizdən, xalqımızdan. Pərvərdiqara imam zamanımızın zuhurində təcil elə, bizi o Həzrətin əskərlərindən qərar ver, bi haqqi Muhammedin və alih və bil fatihəti məəs sələbat. Allahümme salli ala Muhammedin ve ali Muhammed.